Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Vasif Əzimova ağır itki üz verib. Baku Veysin məlumatına görə sənətçinin qardaşı oğlu dünyasını dəyişib. Bu barədə Baku Veysə sənətçinin yaxın dostları məlumat verib. İfaçının vəfat edən qardaşı oğlunun az yaşlı olduğu bildirilir. Onun nə səbəbdən vəfat etdiyi isə açıqlanmayıb. Allah rəhmət eləsin.